Nə qədər ki Azərbaycan zəbt olunmuş torpaqlarını geri qaytarmayıb. Nə qədər ki müstəqilliyimizin, dövlətçiliyimizin, milli azadlığımızın möhkəm və tam təminatını yaratmayıb. Heç bir qələm sahibinin mübarizə meydanından çəkilməyə haqqı yoxdur deyən Sabir Rüstəm xanlı bizlərə bir şans kimi, özünə isə yeni qrup yaratmaq meydanı kimi seçdi Neftçalamızı. Sabir Rüstəm xanlı deyəndə hamının susduğu, adını belə çəkə bilmədiyi Cavad xanın adı gəlir. Gözümüzün önündə onun tarixi gəlir. Sabir Rüstəm xanlı deyəndə gözümüzün qabağına millətimizin ömür kitabı olan ömür kitabı gəlir. 1988-ci il azadlıq hərəkatı gəlir. 1990-cı il 20 yanvar gəlir. Həyatını yenidən davam edən və bizim Xalq Cümhuriyyətinin mətbuat orqanı olan Azərbaycan qəzetinin bərpa olunması gəlir. Sabir Rüstəm xanlı deyəndə bir dağ kəndindən yol alıb, mənsub olduğu ölkənin paytaxtında özünə bir ləyaqət və şərəf taxtı qurmuş bir Azərbaycanlı gəlir, Azərbaycanlı övladı gəlir. Və Sabir Rüstəm xanlı deyəndə Azərbaycanın qanunvericilik orqanının ən yaşlı, ən təcrübəli bir millət vəkili gəlir. Orada savaşmağa bacaran, söz deməyə bacaran, söz deməyə haqqı olan insanlar olmalıdırlar. Orada göstərişlə oturub duran yox, dövlətinin, millətinin yanında olan insanlar olmalıdırlar. Biz ancaq o zaman qazana bilərik. Biz o zaman öz taleyimizi o milli məclisə tapşıra bilərik. Bizim xilasımız bir olmaqdadır, qardaş. Və bu bir olmanın yolunda ən böyük mücahidlərdən biri Sabir Rüstəm xanlıdır. Ömür kitabına səs verməyə, Cavad xana səs verməyə, ana dilimizə səs verməyə və Sabir Rüstəm xanlıya səs verməyə çağırıram. Sabir Rüstəm xanlı deyəndə bayraq gözümüzün qarşısına gəlir, bayraq deyəndə Sabir Rüstəm xanlı gəlir. O bayrağı yaradan kişi də bu torpağın evladıdır. Əli bəy Hüseynzadə. Amma Sabir Rüstəm xanını bu torpağa bağlayan başqa səbəblər də var. Sabir müəllim, siz Sakit Məmmədov adını çəkdiniz. Sakit Məmmədov Azərbaycan rəssamlığının o nümayəndələrindəndir ki, o rəssamların hamısını yetişdirən bir şəxsiyyət var idi, Adil Hacıyev. Adil Hacıyev Neftçalada rəssamlıq məktəbinin əsasını qoymuşdu və Sabir Rüstəm xanlı o məktəbin yollarının açılmasında müstəsna xidmət göstərdi. 1973-cü ildə Adil müəllim haqqında bir məqalə yazdı. Gəldi Neftçalada belə bir məqalə yazdı. Yəni Sabir Rüstəm xanlının Neftçalaya xidmətləri 73-cü ildən başlayır. Sabir Rüstəm xanlı deputat olsa nə olacaq? Sabir Rüstəm xanlı deputat olsa bütün Azərbaycana maraqlı olan, Azərbaycan milli təfəkkürünə maraqlı olan dairələrin diqqəti Neftçalıya yönələcək. Sabir Rüstəm xanlı deputat olsa Uyğurustandan Amerika Kongresinə qədər diqqətlər Neftçalıya yönələcək. Çünki Sabir Rüstəm xanlının tarixi obrazı, yəni Sabir Rüstəm xanlının şəxsiyyət obrazı elədir ki, yəni mütəfəkkir obrazı elədir ki, artıq bütün dünya Azərbaycanda bir Sabir Rüstəm xanlı fenomeninin olduğunu dərk edir və etiraf edir. Mən bugün bura ona görə gəldim ki, mən gəldim el oğullarıma, yurtdaşlarıma deyəm ki, Sabir Rüstəm xanlıya səs vermək, Əli bəy Hüseynzadəyə səs vermək deməkdir. Onda çox böyük güc və böyük iradə vardır. Sabir Rüstəm xanlı sizi şərəflə, ləyaqətlə təmsil edəcək. Siz gün seçim etmişsiniz, seçimimizdə yanılmamışsınız. Siz ayın 9-unda seçkilərə gəlin, övladlarımızla, həyat yoldaşlarımızla, ailələrimizlə seçimi düz etmişsiniz. Mənim şey birini oxudu, ikisini oxudu, mənim də ayaqlarımız. Cavan uşağım, durmuşam üzrümdən ayaqlarımız. Birdən mənə başım aldı yarım saatdan sonra dedi ki, sən şair deyilsin. Öldüm də, içimdə bir şeylər qırıldı.
Ancaq çox şüalacı doğrudan yufaq vura bilərdim mənə. Ancaq çox fasilə uzunu, bazı uzun çəkmə. Mənə qalq ki, sən çox böyük şahəsən. Uşaq. Mənim həyatımda nə baş veribsə Sabir Rüstəm xanlı ilə bağlı. Mən bu günlər ərzində neftçilərin təxminən 30-a yaxın görüş keçirdik. Həm kəndlərdə görüş ki, ayrılmış yerlərdə görüş keçirdik. Həm kəndləri gəzdik, cəmaatla görüşdük. Mən sizə deyim ki, mən neftçilər cəmaatına bir daha vuruldum. Mən cəmaatın səviyyəsini gördüm. Cəmaatın yüksək mədəniyyətini gördüm. Ən ucqar kəndlərdə yaşlı qadınların çıxışlarına qulaq astım, heyran qaldım. Ən ucqar kəndlərdə cəmaatın dövlətə, dövlətçiliyə, millətin taleyinə, öz taleyinə hansı məsuliyyətlə yanaşdığını gördüm, heyran qaldım. Burada Kürlənmələri Ədəbi Məclisinin qonağı oldum, orada dinlədim və almanaqlara baxdım. Elə bir yanımda oturan xanımın nəsr əsərlərini oxudum, başqalarının şeirlərini oxudum. Gördüm bu qədər, burada gördüm doğrudan da Əli bəy Hüseynzadənin həmin ruhu yaşayır. Mənim uzun illər dostum, qardaşım, çiğindaşım, mübarizə yoldaşım olmuş böyük istiqlal şairimiz Xəlil Rzanın ruhu yaşayır. Əliağa Kürçayının ruhu yaşayır. Və Kür bu bölgə həmişə türkçülüyün beşiği olub. Bu bölgədən Əlbəy Hüseynzadə bu üç rəngli bayrağı dünyaya tanıdan, türkçülük, çağdaşlıq, İslamçılıq ideyasını ortaya qoyan bir kişi idi. Sonra onu Türkiyədə əslində, Türkiyədə də fikir babası oldu. Deyirlər ki, Əlbəy Hüseynzadə Ziya Göyalpın fikir babası idi. Ziya Göyalpın Atatürk'ün fikir babası idi. Ona görə də bu, yəni buradan qanatlanan bir düşüncə əslində bütün Türk dünyasına yayılır. Mən sevinirəm Azər bəy dediyi kimi o yolu davam elətdirirəm. Biz uçurduq Çinə və birdən Heydər Əliyev gedirdi və mən də o vaxt nazir işləyirdim. Gedirdi, rəsmi səfər idi. Salona girdi, görüşəndə mənlə görüşdü, dedi ki, eşitdin də mən Türkiyəyə gedəndə Süleyman Dəmiral sənin şeirini oxudu orada. Şeirini dedi, sağ olan adilim şeirindən bir parça oxumuşdu. Mən də zarafat elədim, dedim birinin özü gedir, birinin sözü gedir. Bu salondakılar... Dedi ki, sənin özünlə buna gedirsən, Çinə getməyəli asan işləyir falan, belə çək. O, Türkiyəyə gedəndə mənim şeirimlə qarşılanmışdı, Süleyman Dəmirəl olmuşdu. Axırıncı dəfə Azərbaycan parlamentinə Türkiyənin məclis sədri Binəli Yıldırım gələndə yenə mənim vətən şeirimi olmuşdu. Deyirlər bəzən Türk dünyasında tanınan, Türk dünyasının şairi falan nə? Bu, elə belə boş-boşuna deyil, mən nə Süleyman Dəmirəllə yoldaşlıq eləmişəm, nə Binəli Yıldırımla, amma kitablar çıxıb oxuyublar və eyni şeyi mən Dağlıq Altayda gördüm. Dağlıq Altayda mədəniyyət işçiləri ilə görüşdə mənə deyirlər ki, biri soruşdu, dedik, gördüm öbür kitabının Rusçasını internetdə oxuyublar. Deyir, Sabir bəy, siz yazırsınız ki, Abşeron bir qartal dimdiyidir uzanıb Xəzərə, Bakı Azərbaycanın başıdır, bəs onun ürəyi haradır. Mən fikirləşdim, mən nə deyim, bunlar Gəncə tanımır, Naxçıvan tanımır, Təbriz tanımır. Dedim ki, hər bir vətənin, hər bir torpağın ürəyi onun şairinin köksündə çırpınır. Bakı bizim başımızsa, onun ürəyi mənəm sizin qalanımızda. Mən bütün ömrüm boyu bu torpağın həmin o 20 yaşında yazılan vətən şeirindən başlayaraq, 20 yaşından başlayaraq, yəni bu Azərbaycanın, siz mənim təvazökarlıqdan kənar olmasın, ürəyi kimi, ruhu kimi, vicdanı kimi, onun təmiz deyək ki, əqidəsi kimi yaşamağa çalışmışam. Ona heç kim cavab verməyəndə o tarixi bizə böhtan atan erməni, gürcü, rus, Avropa alimləri bizə böhtan atanda, heç bir tarixçi, heç bir alim, akademik cavab verməyəndə mən yazıcı ömür kitabında olanın cavabını vermişdim. Ona görə o kitabı qızlara ceyiz kimi verirdilər. Respublikanın ilk müstəqil qəzetini mən təsis elədim. Respublikada parlamentdə məni millət zorla seçdi. Heç getmək istəmirdim. Rüstəm şahiddir, Rəddin bəy Allah şahiddir. Amma sonra neçə rayona çağırdılar, birini seçdim və getdim, seçildim. Ondan sonra deməli o məclisin rəyasət heyətinin üzvü oldum. Qaçqınlar komissiyasını, ən çətin komissiyanı mənə verdilər. Amma qaçqınlarla bağlı bütün qanunları hər halda o vaxt biz qəbul elədik. Sonra mətbuat naziri olanda heç bir qəzetdə icazə vermirdilər, informasiya getdiyinə icazə vermirdilər, televiziyaya icazə vermirdilər. Yarım ilin ərzində, deməli 20-dən çox televiziya,
30-a yaxın mətbuat informasiya agentliyi və nəhayət qəzetləri, o qədər qəzetdə icazə verdim ki, axırda ad tapmırdılar, gəldilər, dedilər ki, ad tapılmır, dedim, qeydiyyat nömrəsi neçədir, dedilər 525, dedim, adım qoyun 525-ci qəzet, bugün 525-ci qəzet. Yəni, mən ara düşmüşəmsə, harada olmuşamsa, ən çətin şəraitdə, heç vaxt bir rayonun adından danışmamışam. Nefsalanın problemlərini mən yaxşı bilirəm. Bütün kətləri gəzdim, gördüm. Adamların bütün təkliflərini qeyd eləmişəm. Və təbii ki, gələndən sonra, bu işlər bitəndən sonra yenə gələcəm. O deyilən qeydləri, o verilən ərizələri hamısını gözdən keçirəcəm. Tək-tək, nəyi kənd səviyyəsində, nəyi rayon səviyyəsində, nəyi respublika səviyyəsində həll eləmək mümkündür, onun hamısını eləyəcəyik. Nefsala bəlkə də gələcək çox böyük yazılarımıza da deməli, mövzu verəcək. Amma bu dəfə mən mövzudan çox Nefsalıya xidmət eləməyə gəlirəm. Mən bu cəmaatın içində olacaq, mən cəmaatın bir yerdə olacaq. Və onların bütün dərdisləri həm də mənim dərdislərim olacaq, sevinci də mənim olacaq. Allah sevinc qismət eləsin həmişə. Və sizin hamınıza bütün bu keçən günlərdəki görüşlərə görə təşəkkür edirəm. Sağ olun. Seni sevirəm. Söz verdim ama.